Əslən Naxçıvan Muxtar Respublikasının Sədərəy rayonundan olan Şəhidər Toğrul Nadirlinin tabutu yaşadığı Sədərəy rayonundakı evinə gətirilərkən atası Hümbət Nadirli ona qurban kəsib. Bu barədə özünün sosial şəbəkə hesabında Əslən Naxçıvandan olan jurnalist Əli Vəliyev məlumat verib. Vəliyevin sözlərinə görə hərbi xidməti Daşkəsəndə davam etdirən Ərtoğrul Nadirli müharibə başlayarkən Kəlbəkər istiqamətində Murovdağın alınmasında xüsusi şücaət göstərib. Daha sonra komandir baş leytinant şiddətli döyüş zamanı özü də qəhrəmancasına şəhid olub. Şəhid komandirin nəşi 52 gün sonra Daşkəsən rayon icra hakimiyyətinin başçısı Əhədabiyev və həmin rayon ərazisindəki yüksək rütbəli hərbiçilərin köməkliyi ilə tapılıb. Ərtoğrulun meydi çətinliklə tapıldığı üçün atası bu addım atıb. Qeyd edək ki, şəhidin qarşılanması zamanı Naxçıvanda böyük izdiham yaşanıb. Allah rəhmət eləsin.